Xəbər verdiyimiz kimi, Nikos Ayağı ləqəbi ilə tanınan bloger Nicat Şakirli avqustun 15-i gecə saatlarında avtomobil qəzası keçirib və nəticədə qolu amputasiya olunub. Publika az xəbər verir ki, onun vaxtı ilə çəkdiyi videolar və iştirak etdiyi filmlərdəki dialogları hadisədən sonra yayımlanaraq insanların diqqətini çəkib. Qeyd edək ki, sözü gedən görüntülərdə Nicat Şakirli, "Ay cəmaat, qolum qopdu, tək qol qaldım, kamazın altına girdim, üzüm kəsik-kəsik oldu, qolum ətindən aralandı" kimi sözlər yer alıb. Əksəriyyət baş verənlərin təsadüf olmadığını, blogerin öz dediklərinin hadisəyə vəsilə olduğunu deməklə yanaşı, Allah eşitdi deyə fikir səsləndirib. Doğrudanmı insan nəyi çox desə başına gəlir? Doğrudanmı Allah bədduaları daha tez işidir? Məsələ ilə bağlı Bakı Vaxt Azı açıqlama verən ilahiyyatçı Elşad Miri bildirib ki, din aspektdən insanların səsləndirdiyi fikirlərin heç bir əsası yoxdur. Stat. Bir insan hər gün güzgünün qarşısında desə ki, mən Amerikanın prezidentiyəm, olacaqmı? Bir insan hər gün desə ki, mən Einsteinəm, alınacaqmı? Onun sözlərinə görə, psixiatriya xəstəxanalarında bu cür anlayışlar çoxdur. Stat. Aktyor və ya aktrisa hansısa rolu ifa edirsə, bu demək deyil ki, mütləq başına gələcək, yaxud rolunu oynadığı şəxsdir. Nəsimi rolunun ifaçısının dərisimi soyulmalıdır, deyə ilahiyyatçı bildirib. Elşad Milis sonda qeyd edib ki, dində bu cür anlayış yoxdur. Əksinə, Quranda hər kəsin etdiyinə görə və etdiyi qədər məsuliyyət daşıdığı buyurulur. Allah isə insanı hər zaman eşidir və görür. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.